həm silk plastirin nümayəndəsini sizə təqdim edim. Fəxrəddin Ərtalib bu günləri bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Mən istəyirəm, əslində, bax, biz silk plastir haqqında danışırıq, amma biz yetərincə məlumat verə bilmirik. Mən istəyirəm, ilk məlumatı belə qəşək-qəşək, geniş, belə... Silk plastir, birinci növbədə qonaqlarımızı salamlayıram, bizə baxanları salamlayıram. Silk plastir adından göründüyü kimi silk plastir, yəni ipək yapışdırıcı deməkdir. Bunun tərkibi təbii barama ipəyindən ibarətdir. Ağac silyozu var tərkibində, bir də belə deyim, yapışdırıcı maddələr. Yəni, tərkibində heç bir kimyəvi qatqısı yoxdur. Birinci özəlliyi budur ki, o birə boylardan, yəni bunlarda birləşmə səthi bilinmir. Bir boya vurulur, nəmişlikdən qorxusu yoxdur. Sonra hər hansı bir yeri zədələnərsə, nəsə bir şey olsa, həmin yer yenidən bərpa ola bilir. Belə də ətraflı məlumat almaq üçün də Ulduz 20-miyə. Bu dəqiqə yəni zəng eləmək, ətraflı məlumat ala bilərsiniz oradan. Ətraflı məlumat. Bəli. Amma mən belə deyim də, burada əslində içində zər qatqısı da var. Amma mən fikirləşirdim ki, mən bir o qədər də zəri sevmədiyim üçün fikirləşirdim ki, bu əslində boyanın içindədir. Amma ayrıca kuloklardadır. Bunlar ayrı paketlərdə olur. İstəyirsinizsə əlavə edirsiniz, istəməyənlərdə edirsiniz. Bəli, ayrı paketdə olur. İstəyən adam məsələn zəri qata bilər, istəyən adam qatmır. Bunun vurulması da çox asandır. Dünən mən də istifadə etmişəm. Əslində biz hal-hazırda nümayiş etdirəcəyik sizə necə etmək lazımdır. Özüm qarışdıracaq, elə. Düzət, zəhmət olmasa. Biz əslində hal-hazırda necə istifadə etmək lazımdır, onu sizə təqdim edəcəyik. Gəl, bir də qısa-qısa görsədək. Bazar belə bir paketikdədir. İstəyirsiniz, əlavə edirsiniz, istəməyən insanlar isə əlavə etmirlər. Yəni, mən istəmirəm, bugün mən bunu istəmirəm. Dünənləri eləmişik, bugün eləmirik. Allah bu zərik, özüm qarışdıracaq, zəhmət olmasa. Özü də əllə qarışdırmaq lazımdır, çünki zər eləsə, sevə o biri zərlə olunur deyə, gəl, bunu da zərlə eləyək. Əla görünür onda, eləyək də, neyək də, dedin. Söv, hamısını eləyin, bəs də. Bəsdir, bəsdir. Qarışdırım. Bəli, bəli. Bax, bunu belə-belə qarışdır. Bir dənə kamera götürün, gəlin yanıma. Bəli, bəli. Gəl bura. Cavid, gəl. Dünənlər deyəsən, az işlədin sən. Gəl bura, Cavid. Bax, belə əllə qarışdırırsınız. Fikirləşirsiniz ki, əliniz körlanacaq, kley kimidir. Yox, əslində, elə bil, xəmiri necə yoğururlar evdə xanımlarımız. Bax, elə sizin üçün belə rahat bir şəkildə... Mən maşallah olsun, hər şey bacarıram, ay təkin, bu mənə qədrimi bilən yoxdur. Belə-belə eləyirsiniz. Amma bu bir neçə saatdən sonra istifadə etməliyik. Düzdür, bəs biz indi nə edəcəyik, nə istifadə edəcəyik? Yəni ki, düzəltdiyimiz orada var, bir neçə saat qalan var, ondan istifadə edəcəyik. Neçə saat qalmalıdır? Ümumiyyətlə, qarışdırılandan sonra məsləhətdir ki, 12 saat qalsın, nəyə görə? Üpək suyu canına geçsə ki, 12 saat ərzində ipək hamısı, belə deyim, bütün suyu canına çəkir, sonra rahatçılıqdan vurmaq olur. Elə bil ki, 12 saat ən azı... 12 saat qalır paketin, proses belə gedir. Bunu biz elədikdən sonra yenidən bu paketin içinə əlavə eləməliyik. Belə deyim də, bu tökülür suya, su ilə qarışdırılır. Su ilə qarışdırılığından sonra yığılır yenidən öz klokuna. Ağzı bağlanır, 12 saat qalır öz klokunda. Öz klokunda qalandan sonra istifadə edirik. Bəli, bir dənə yalnız məqsəd ondan ibarət ki, sadəcə ipəklər suyu canına tam olaraq çəksin, divarda qəşəm edilsin. Gözəl, əla. Amma mən istəyirəm sizin də o hazırı artıq gətirmişsiniz. Gəl, gəl, gözəl. Aman tanrım. Onu indi necə çəkmək lazımdır? Götür onu indi. Onu götür zəhmətdir. Nə deyəm bu sən boş-boş burada? Gəl. Xuruş, gəl. Bunu belə ələdə götürmək olar. Gəl. Belə. Mən də istəyirəm bundan eləyəm. Belə. Sonra da bir dənə zəhmət onu sən görsək necə çəkmək lazımdır. Gətir görəm. Bir paket gedir 4 kvadrata. 4 kvadrat, 4 yarıma. Bir paket 4 kvadrata gedir. Tut bunu sən. Ehtiyac var, dünənləri eləyə bilmirdim mən. Əslində, bu difarda olsa rahat olar. Sadəcə, biz belə nümayiş etdiririk deyə, onun üçün biraz... Mənə dünən dayı dedi ki, bu biraz hava kimi belə çəkməlidir ki, yapışsın. Bunu vurmaq üçün... Belə profesionallığa ehtiyac yoxdur. Yəni ki, mən özüm də görürsünüz necə vururam. Rahat şəkildə xanımlarımız... Yəni ki, Allahıma and olsun, maa heç kəs öyrətməyib.
özümdən belə istedadlı da bu qız da istedadlı gəlir də, gəlir gəlir. Halal olsun. Seba, sən əlvi çək, usta özü eləyəcək, göm göy çək. Az deyəndə nə öyrənirəm, bəlkə bir işimi attım, ora getdim işləmə. Masalın Alvadı kəndi, orada gördün nə gözəl ustalar çıxınır. Burada bak, mənim babam da ustaydı. Ay, sağ, ona görəsən, xanımların əli içinə bax. Gördünüz? Yəni, əslində mənim əl işim deyilir, prosto sırf plasteri sadəcə olaraq çox rahat istifadə etmə olur doğrudan, onun kimi belə. Valla, çox rahat. Rahat bir şey. Sevim, sən ustadan gözəl eləyirsən, halal olsun sənə qızım. Keç bu tərəfə. Allah mal olsun, pis eləmirəm, bax. Yəni, mənə çağıra bilərsiniz evizə təmizliyə işləriniz adı. Qiymətləri çox maraqdır. Bax, qulağımda da oturublar, qızlarım oradadır ki, bahalı olar, hə? Bahalı. Deyərsiniz, mən qovunbazlıq eləyirəm. Düz 10 il bundan qabaq, mən ilk dəfə eşitdim ki, Rusça deyirlər, mokraboy, hə? Yaş... Jitkaboy. Bəli, jitkaboy. 10 il bundan qabaq, deməli, mən bundan istifadə eləmişəm. Nə nəmişliyindən qoxur, nə sudan qoxur, nə işlidən qoxur. 10 il mənim bağımda, deməli, bu aboydu. Mən sizə deyim ki, halal olsun sizə. Azərbaycanın nömrə 1 restoranlarında, ən gözəl restoranlarda məsələ sıx plastirdən istifadə edirlər. Hər halda olan keyfiyyəti bilir ki, istifadə edirlər. Bəli, bəli, səs... Aboydan bu səsi udur. Bəli, bəli. Sağlıq sağlıqları bundan istifadə edirlər, doğrudan yaxşı olar ki, o səsləmə biraz yaxşı olar. Bəli, bəli. Akustika sahalarında var belə bu. Səs izolyasiyası var, istilik izolyasiyası var. Yəni otaqda belə deyim, temperatur qalır, divar rahat nəfəs alır. Özəlliyi saydıqca bitməz belə deyim. Uzun ömürlüdür ən əsası. Gündən qorxusu yoxdur. Amma məlumat, yəni daha ətraflı qiymətlərlə bağlı maraqlanırdılar. Qiymətlərimiz də münasib. Bəli, çox münasib qiymətlərimiz var. Neçədən neçə kimi başlayır qiymətlər? Qiymətlər açıqdır, efirdəyik. Onları, bəli, qiymətləri mətər bir şey, Ulduz 20 nömrəsindən özgənə bilərlər. Ulduz 20 nömrəsində zəmin vurursunuz, daha ətraflı məlumat əldə edirsiniz. Canlı yayım olduğu üçün hal-hazırda telefonlara cavab verən var. Aha, amma mən bir şey də vurgulayım ki, inşallah bizim də artıq remontumuz bitir. Mən inşallah həm kafil gəlib sizdən alacam. Allah. İnşallah həm də ki, gələcəm, aboylarımı sizdən seçəcəm. Çox sağ olun. Amma sizlər yedə oldu, orada zəri vurmadınız. Qatdılar zəri. İki zər deyə, balidə balidə. Deyilə baxı, onda qız dedi, olmayacaq. Yox, mən sonra fikirləşdik ki, lazımdır. Mən məsəl üçün zəri çox sevmədiyim üçün ilk öncə fikirləşdim ki, ay, aboylar zərləndi, evimə istəmirəm. Amma gedib dünənləri mən özüm baxdım, gördüm, hətta belə istifadə də etdim. Dedilər ki, zərsiz də olur. Baxdım, mativlarda var idi. Çox sağ olsunlar. Mən təşəkkür edirəm hər birinizə. Əslində, bax, belə tanıtmaq üçün verilişlər yaxşıdır. Biz əslində reklam eləmirik, biz sadəcə tanıtım eləyirik ki, xəbərdar olmayanlar xəbərdar olsunlar ən azından. Özür sizi yaxşı apaq. Kiftəboz başı edəcək. İndi isə bizim təşəkkürlərimiz olacaq. Hər zaman olduğu kimi Axçiçəyimə təşəkkür edirik. Bəylərimiz, xanımlarınız üçün özəl günü özünüz yaradın. Gözləmin ki, ad gün olsun, şad gün olsun, xoş gün olsun. O xoş günü Axçiçəyimin vasitəsilə yarada bilərsiniz təbii ki. Amma bugünkü kompozisiyamıza görə isə Turala təşəkkür edirik. Çox sağ olsun. Salamlayırıq buradan Turalıda. Azadlıq prospekti 107 əlaqə nömrəsi 05212-21-21 nömrəsinə zəng vurub sifariş edə bilərsiniz əziz bəylərimiz. Amma zəmanə dəyişilib xanımlarımız da bəylərimiz üçün özəl günü yarada bilərlər. Bəli. Amma Yusif müəllim, Səməd müəllim, bəyəndiniz belə aboylar? İcazə olar mənim sözümü, fikrimi? Buyurun, fikirlərinizi söyləyin. Yusif bəy, deməli qızlar axşam şov bizneslə məşğul ola bilərlər. Səhərdən axşamacan imkanlı evlərdə İmkanlı ailələrdə belə təmir işlərdir. Çörək qazanmaq mandöyü, qardaş. Bu qızlara heç vaxtarç qalmazlar. Bəli, eləyəcəm. Bu qızlara məxsus olan işdir, mən belə bilirəm. Çünki burada səliqə, əl qabiliyyət lazımdır. Görürsən, sev Allah saxlasın. Nə gözəl əvvəlin burada, halal olsun. Yox, doğrudan halal olsun, çox gözəl alınır, təşəkkür ediriksə. Görürsünüz necə rahat bir istifadəsi var. Siz də öz evinizdə rahat şəkildə istifadə edə bilərsiniz. Təşəkkür ediriksə, sizin əlavəniz var yoxsa?
Əlavə, nəyisə etdim? Əlavəmiz... Əslində, bu rəng çeşidləri, bu əslində çox balaca... Bizim, belə deyim, katalogda rəng seçdiyimiz 113 rəngimiz var, 14 liniyada imbarətdir. Və hər liniyada ipəyin tərkibinə görə dəyişilir ki, tərkibində daha çox ipək olanlar var, qiymət baxımından da nisbətən biraz yuxarıdır. Burada sadəcə nümayiş elətdirdiyimiz az bir çeşiddir. Çox az bir çeşiddir, çünki mən dünən özüm izləmişəm, görmüşəm. 113 rəngimiz var, rənglər hamısı bir-birindən gözəldir. Yəni, məsləhət olsun ki... Ən çox sevdiyim rəng bənövşəyi rəngdir. Bütün zövqli insanların seçimi də əslində siz plastik. Təşəkkür edirik. Ən xoşum gələn rəngdir. Məsələn, mən evimi təmir etdirmişəm. Növbət dəvə mən qismət olsa bundan istəyir edəcəm. İnşallah. Təşəkkür edirik sizə. Sağolaşırıq sizinlə. Yaşılı seçirəm. Amma, bəli, Səməd mənim, siz deyəsən, ümumiyyətlə yaşlılığı sevir. Xuramdan sonra asıl seçirsən, kuruşum. Bu verilişdən sonra işiniz avan olacaq. Ya Səməd, inşallah, hamımıza mən təşkil eləyəcəm ucuz qiymətə. Mənə müraciət edin, sılıq plastirlə bağlı. Sağolaşırıq sizinlə, amma görüşmək ümidi ilə təbii ki, sağolaşırıq. Sabahları bizi nə gözləyir, bax, onu sabah bizi izləsəz biləcəksiniz. İndi isə Yusif müəllimdən gözəl bir ifa səslənir. Yenə də adla bağlı bir qəmər adında bir xanım olub. Bəs sürədənə bütün adlara bağlı oxudur.